Tindən salam. Hə, atam, neçə gündür sıxırdım ki, görəsən bu Cahangir Əsgərov verdiyi sözün üstündə duracaq, ya yox. Bir dənə baxın. Ala, saxlayıb, vay buğva. Ala, Cahangir, Türk kişiliyi rəmzi dövr, belə şeyləri boş ver. Sən bıx saxlayınca çalış işçilərinin hörmətini saxla. Çox hörmətli Cahangir müəllim. Kişiliyi elə işçilərinin maaşını qaldır. Kişiliyi elə biletdən qiymətini azald. Kişiliyi elə azalda, azalda. Ala, cəmaat uça bilmir, qiymətləri görüb havalanır. Bura bax, tük saxlamaqla deyil, tük onsuz da harada gəldi çıxır. Əsas odur ki, əməlin kişi əməli olsun. Tin News, tinimiz düzdür. Qardaş, insan var ki, öz atasını öldürür ki, atasının görünü and üçün. De, bu onlardan. İstanbul'da da iştirak edirsinizsə, oranın qiyməti 3000 manat. Belələrinə nə ad vermək olar? Qrabiti, tüfeyli. Deməli, bu, Ləman Mirtalıblı, cəmaata Zəfər bir də xarı bildir mükafatını 1000 manata satıb. Az, heç utanırsan, bu oğlanlar idi ki, xarı bildirə görə Zəfər yolunu açdılar. Bəs onların haqqına nöş girirsən? Aa, bizdə insanı üç şeylə tanıyırlar da. Böyük ad, bahalı ev, bahalı paltarla. Ala bunlar bilmirlər ki, öləndən sonra adı rəhmət deyil. Evi qəbir, paltarı da kəfən olur da. Amma belələri gorba-gor olur. Nə gorba olur, nə də kəfəni. İndi isə efir mədəniyyəti haqqında danışmaq istəyirəm. Nə qədər fikirləşdim, yaxşı şey tapa bilmədim ki, deyim. Ala, olmayan şeydən necə danışmaq ola? Bir dənə buna baxın. Günah bunlarda deyil ki, bunları çəkib ortaya çıxadanlardadır. Neynəmək istəyirsiniz, ala siz? Bizim uşaqlar baxıb nə tərbiyə götürsünlər? Hə? Yoxsa sizdə evdə elə belə giyinirlər? Atlarını da qoyublar mədəniyyət işçisi. Nə mədəniyyət ala? Bunlar mədəni ətdirlər. Elə ki, bir qədər ətləndi cumhur mikrofona, sanki sübdan sökülür, hində xoruz ban oxuyur. Bu fonoqramı inan anlamıram ki, nədir bu? Dodağı tərpənir, amma sözü daldan oxuyur. Ehtiyac şir kimi oğlanları fağır elədi. Tülki fitvasına çaqqal şirə meydan oxuyur. Belə mədəni ətləri atın Xəzərə. Xəzər mındar götürmür ki, Xəzər tüvün demirəm, Xəzər dənzini deyirəm. Belə baxanda Xəzərimiz də mındar günündədir də. Xəzər dənzini demirəm, Xəzər TV-ni deyirəm. Mən əvvəllər evdə ananı atanı yatıstırırdım, dimidrol tökürdüm, gizli-gizli qaçırdım. Ümumiyyətlə, Azərbaycanlı kişinin həyatı boyu, ailə həyatı qurmaram. Mən məcbur oluram, soyunuram. Çünki deyirlər ki, bu qədər veririk. Mən neyim, hardan qazanım, fahişəli edim. Sözün kanal rəhbərlərinədir. Neyin üstəla? Neyi təbliğ edirsiniz? Nə şun təbliğ edirsiniz? Hə? Kimləri təbliğ edirsiniz? Kişi kimi? Arada belə suallar verirsiniz özünüzə. Nəşə verəsiniz? Sülkü əsas qarnımızdır. Ala, mədəniyyətdə mədə yox, əsas niyyətdir. Atam, necə deyərlər? Niyyətin ara, mənzilin də ora. Nə bilim, əşi, düzələr. Mən deməklə nə olacaq ki? Allah kərimdir. Amma kərimin də quyusu dərindir. Atam qardaşım, bunların quyuları nə qədər də əyri-üyrü olsa, bizim tinimiz düppədüzdür ya. Orada daş atmasalar.